hər hansısa sofran, yəni proqramın istifadəçisini 6 ay ərzində təlim etmək olar. O şəkildəki onun artıq bazı bacarıqları var. Amma hətta bazı bacarıqları olan adamlar, bax ki, bərpa olunan enerji mühəndisi hazırlamaq 6 ay mümkün deyil. Yəni bu gerekdir. Yəni, bu olduqca vacib məsələdir. Bir də üst bacarıqlar var. Məsələn, bax ki, adam artıq mühəndisdir. Həmin mühəndisi biz ona deyilir yenidən hazırlamaq və ixtisas artırmaq. Bu nöqtəyə nəzərdə bizim baxışımız budur ki, hal-hazırda bu üzərində çox ciddilər işlədir. Bəzi ixtisaslar biz bölgədən üçün edilmək haqqında artıq düşünməyə başlamışıq. Ötkən bu faydalıdır. Məsələn, IT sahəsində bunu eləmək mümkündür. Yəni, bir IT təhsil məhsələrimizin rektorları burada yerləşib, belə bir müzakirəmiz olmuşdur ki, ümumiyyət IT təhsil məhsələrində tədris olan hər bir fən əmək bazarı üçün vacibdir, yoxsa yox. Yəni, bu sizin sualınızın. Əgər bu uyğunlaşmaya doğru geçsə, kim nə istəyir, ürək istəyəni o tələbənin üzərində qoyun, oran əksinə tələbəyə lazımdır. Onu öyrənməyə çalışır. Onda bu müddətlərin qısaltılması mümkündür.